Mən dərziliyi həmişə sevmişəm. Ürəyimcə də oldu. 2 aya yaxındır ki, burada kursda iştirak eləyirəm. Çox xoşuma gəlir. Bir çox şeylər öyrənmişəm. Düzdür, tikiş bacarırdım, amma bura gələndən sonra bir çox şeylər öyrəndim. Ümumiyyətlə kəsməkdir, koftadır, yubqadır, yaxalıqdır. Müəllimlərin sayəsində bilik və bacarıqlarımı artırdım. Fikrimdə var ki, gələcəkdə işimi böyüdüm, biznesimi böyüdüm və özümə fərdi bir iş qurum. Məni məşğulluq idarəsindən bura yönləndirdilər. Burada geyim üzrə dizayner kursundan yazıldım. Burada paltarların biçilməsi, geyimlərin biçilməsi, tikilməsi, çertiyoj çıxarma, lekal işləmə, ölçü götürmə. Demək olar ki, bütün dərzilik sənətinin bütün xırdalıqlarına yiyələnirik. İnanıram ki, hardasa gedib dərzi kimi sərbəst işləyə bilərəm. Bilmədiklərimi də burada dərindən öyrənmişəm. Bütün evdar xanımlara məsləhətim odur ki, məşğulluq idarəsinə yaxınlaşaraq, ürəkləri istədiyi kursa, sahədə peşəkarcasına öyrənsinlər, yaxınlaşıb müraciət eləsinlər. Hər bir dəstək onlara dövlət tərəfindən olunur. Biz müdavimlərə paltarların çertiyoju, kəsimi, tikimi və dizayn verilməsini öyrədirik. Həftə 2-5 gün dərsimiz var. Hamısı çox razıdır, hamısı çox qabiliyyətlidir. Bu kursların müsbət cəhəti odur ki, evdar xanımlarımız özləri üçün iş qururlar, qurmaq istəyirlər, nəsə bir peşə ilə məşğul olmaq istəyirlər. İstər aşpazlıq olsun, istər salon işi olsun, istər dərzilik olsun. Məşğulluq agentliyi çox kömək eləyir xanımlarımıza, dövlətimiz sağ olsun. Bu kurslar tam ödənişsizdir, pulsuzdur. Bütün işsiz xanımları çağırırıq, gəlsinlər, buyursunlar, iştirak eləsinlər kursumuzda.